Əlbəş, mən Orucov Mirzamin Bəşiroğlu, Cəlləbad rayonu Günəşli kəndindən. Mən sözümü cənab prezidentə çatdırmaq istəyirəm. Cənab prezident, 2 ildir sizə müraciət edirəm ki, bəzi məsələlərlə bağlı, bəzi problemlərimlə bağlı sizə müraciət edirəm. 2 ildir məktub, telegrama, sayısız hesabsız qədər yəni müraciət eləmişəm. Mehriban xanıma da dəfərlərlə sağ olun ki, siz də Cəlləbad rayonu icra hakimiyyətinə yönəltmişsiniz. Amma təəssüflər olsun ki, Cəlləbad rayonu nə icra hakimiyyəti, nə Cəlləbad rayonu Günəşli kəndinin icra nümayəndəsi, bələdiyyəsi, ümumiyyətlə sizin göstərişinizə, sizin tapşırığınıza əməl edən olmayıb. Hər dəfə məktub əsasında zəng edirlər, nə məsələdir, nə olub, heç nə. Çağırırlar, gedirəm, qəbul edən yox, adam tapmıram, zəng edirəm, gəlmişəm, deyirlər hüzür deyəm, deyirlər toy deyəm, deyirlər nəmhar deyəm, 2 ildir. Hər nə bilim, Kərəm Əsənovun əmsi oğlu dəfələrlə zəng edib, hədələyir, İlqar Əsənov keçmiş icra nümayəndəsi. Sən filan yerə niyə məktub yazsan, sən filan yerə niyə zəng edirsən və hara deyim, dərdimi hara deyim mən və hara deyim də və kimə deyim, ölkə rəhbərinə deməli deyiləm mi dərdimə? Deməliyəm. Və niyə qarşısını alırlar, niyə cavab vermirlər? Cənab prezident, sizə demək istədiyim yəni budur ki, çox bizim kəndimizə öz başınalıq baş götürüb gedir. Çünki sizin göstərişinizə, sizin tapşırığınızı əməl edən yoxdur. Kərəm Əsənov oturub sənin yanında oturub sənin dediklərini eşitməyib deyəsən. Belə şey olarmı? 20 ilə yaxındır kəndə su vermirlər. Öz əkin sahələri, torpaq sahələrini zəbd eləyiblər. Nə bilim, üzüm bağları, fermalar, taxıl sahələri, nə bilim, nələr. Cəmatın heyvanlarının otlaq sahələrini zəbd eləyib, özlərinə balıq gölləri açıblar. Fermalar, nə bilim, elə təkcə bir ferma 200 hektar torpağın üstündə yerləşir. İlqar Əsənovun ferması. Balıq gölləri, cəmatın otlaq sahəsini balıq göl eləyiblər. Kəndə su vermirlər, suyu balıq göllərinə, öz fermalarına, öz əkin sahələrinə yönəldiblər. 8 sot, 10 sot torpaq biz ala bilmirik ki, sənətləşdirək. Bunlar minlərlə hektar torpağın sənətini nə tər özəlləşdirirlər, nə tər sənətləşdirirlər. Kərəm Əsənov kəndin içində çaxır zavodu yerləşirdi. Azərbaycanda ən böyük ikinci çaxır zavodu bizim kənddə yerləşirdi. Kərəm Əsənov həmin çaxır zavodunu hər radyolu ilə özəlləşdirdi. Mənim atam uzun müddət o zavodun işçisi olub. Onun əmlakını ala bilmədi. Rəhmətə getdiyinə görə əmlakını tələb eləyəmirik, ala bilmirik. 83 dənə 200 tonluq çəni doğradılar, satdılar. Özlərinə obyektlər tikdilər, özlərinə ferma tikdilər. Həmin o çaxır zavodunun böyük bir ərazisi, neçə hektar böyük bir ərazisi var. Hamısını özəlləşdiriblər özlərinə. Özlərinə zavod tikiblər indi orada. Yarımçılıq qalıbdır. Çünki qanunsuz iş görürlər. Əmlakımızı ala bilmirik. Həmin o çaxır zavodunun dəmiri ilə, materialı ilə özlərinə ferma, zavod tikiblər. Cəmaata torpaq satıblar, 5-6 ildir torpaqlar satıblar. Cəmaat ödənişini eləyibdir. Amma sənət vermirlər. Niyə? Çünki torpağın pulunu yiyiblər. Heç kimə sənət vermirlər. Hər dəfə cəmaat müraciət edir, məktub yazır ki, sənət cavabsız qalır. Ödəniş eləyiblər, sənət ala bilmirlər. Çünki torpağın pulunu yiyiblər deyə sənət ala bilmirlər. Yəni, torpağın pulunu yiyəməsələr, hər, onu da sənət verə bilərlər. Kəndin girişində
tarixi abidəmizi məhv olunub, dağıdılıb, Heydər Əliyev fond tərəfindən pul ayrılır, baxmaq üçün, təmir üçün, təəssüflər olsun ki, baxılmır, yararsız vəziyyətdədir. Bələdiyyənin keçmiş, bələdiyyənin binasını yandırdılar, məhv elədilər. Kəndin tarixi sənətlərini, nə bilim, bütün zavodların, hər bir sənətlər orada yerləşirdi. Yandırdılar ki, bütün izləri silmək üçün. İkinci Dünya Müharibəsində şəhid olan şəhidlərimizin, qəhrəman şəhidlərimizin abidəsinin böyründə birinci, ikinci Qarabağ müharibəsində həlak olan şəhidlərimizə abidə tikməkdən, adlarına bulaq açmaqdan, 9-10 dənə ağacı kəsib, 70 illi ağacları kəsib yerinə kafe tikirlər, aptek tikirlər, market tikirlər, gözəllik salonu tikirlər, belə şey olarmı? Biz şəhidlərimizi hardan tanıyaq, hardan tapaq? 2-3 dənə qəbrəstanlıq var, bir-bir şey qəbrəstanlıq axtaraq şəhidlərimizi tapaq. Kəndimizin girişidir, şəhidlərimizə niyə orada abidə ucaqmır? Onun yerinə ağacları kəsib kafezat tikirlər. Kərəm Əsənov baxmırmı? Kəndin futbol meydançasını zəbt ediblər. Yiddaşlar töküblər, nəsə tikəcəklər. Nə tər eləyə, necə eləyə, dərdimizi kimə deyə? Kəndin örüş sahəsini, otlaq sahəsini özəlləşdirib qonşu Sabirabad kəndinə satıblar. Qaz dərəsinin ərazisi deyilən yer var. Pambıq yeri gedir ora. Oranın torpaqlarını gecə kamazlarla Bakıya satırlar. Bunların hamısı fakt, sübut, video görüntüsü var, şəkilləri var. Bununla bağlı mən hər bir yerə müraciət edirəm. Təhlükəsizlik xidmətinə qədər, dini qurumlara qədər abidə ilə bağlı. Cavab ala bilmirəm. Təhlükəsizlik xidmətinə də müraciət eləmişəm. Məktubla da, belə də video görüntüləri də eləmişəm. Təhlükəsizliyimi təmin etmək üçün məni hədələyirlər, ailəmi, uşaqlarımı, qardaşlarımı hədələyirlər. Hətta mənə rüşvət də təklif eləyirlər ki, sakit dur, eləmə, belə eləmə. Bunların haqqında kim yazır, bunların haqqında kim şikayət eləyir? Birinə maşın, birinə aylıq karta verirlər, birinin həyətində artisan qazırlar. Nə bilim, birini işə düzəldirlər ki, sakit dur, deyiləmə. Bu, hara qədər, hansı pulla eləyirlər? Bunlar nə qədər hədələsə də mümkün deyil. Bir dənə şəhidin qapısına yol çəkmişsiniz? Həsənovlar. Hansı şəhidin qapısına yol çəkmişsiniz? Hansı şəhid gələndə qapısına getmişsiniz? Hansı şəhidlə maraqlanmışsınız? Hansı qazi ilə maraqlanmışsınız? Heç birinə. Keçən ay, noyabr ayı İlqan Əsənov öz qapıma yol çəkdin, asfalt çəkdin, həyətə qədər asfalt çəkdin, qardaşının qapısına asfalt çəkdin. Bir dəfə də bir şəhidləri, qaziləri fikirləşin də. İlqan Əsənov, vaxt var idi, yemək pişirməyə qazanı bizdən aparırdı. Yemək qazanı bizdən aparırdın. Hardan oldu ki, sən bu qədər milyardları sən əldə elədin, milyonları əldə elədin sən? Saray postunda yarım milyonluq villa, kətdə villa, nə bilim, traktor, qambay, 100 minlik maşınlar, kətdə minlərlə nektar torpağı zəbd eləmsən, sonra sənə deyim, ferma tikmisən, at, inək, camış ferması, balıq gölləri, hardan eləmsən, bunları hardan gətirmsən, hansı pulla eləmsən? 455 tümah sən icra nümayəndəsi işləyirdin, maaş alırdın, ondan eləmək olar. Bir ömür işləsə öndə yəni mümkün deyil. Belə 1000 maat da maaş alsın, sən mümkün deyil. Qarantin dövründə Sosial Müdafiə Nazirliyi tərəfindən ayrılan az təminatlı ailələrə verilən karafqaları, yardımları, sən qohumun Kərəmət müəllim deyilir, Kərəmət Həsənovun quduğun qapısında bölüşdün. Sən bunları niyə fikirləşmirsən? Milləti niyə fikirləşmirsən? Bunların hamısının başında duran Kərəm Əsənovdur.
Mavi Kəsanovda. Bir dəfə millətlə də maraqlanında kəndə gələndə Mavi Kərəm, kəndə gələndə telefonları söndürürsünüz. Elə deyirsiniz. Bir dəfə küçəyə işıqlanma çəkin. Niyə çəkmirsiniz? Öz qapılarınızın dışına küçəni işıqlandırmışsınız. Küçələr palçıqdır, pis gündədir, bərbat vəziyyətdədir. Niyə remont eləmirsiniz? Remont eləyəndə, kətdə iş görəndə qarşısını alırsınız. Kətdə biri bir iş görür ki, qarşısını alırsınız. Biri yaxşılıq eləyir, qarşısını alırsınız. Zöhrəb kətdə iş görür, ona qarşı çıxırsınız. Nə bilim, başqa-başqa çirkin əməllərlə məşğulsuz. Bəsdir də bu qədər. Bəsdir də. Hələ bu dediklərim yəni az bir qismidir. Yaxın ki, bu yaxınlarda inşallah sizin bütün nəyiniz var, nəyiniz var hamısı ilə bağlı məlumat verəcəm və hətta video görüntüsünü sübut olaraq yəni məlumat verəcəm. Belə danışmaqla yox. Sübut olaraq. Kilsəni siz kilsədimi, Tarixan abidədimi əyək olu kimi istifadə olunur. Belə şey olar mı? Şəhidlərimizin abidəsinin böyrü biz üçündədir. Görmürsünüz mü? Vətən uğrunda şəhid olanlardır. Siz nə qardınız? Övladlarınızı göndərdiniz, fermalarda gizlətdiniz. Neçə illərdir, 17 ildir şəhərdir, mən də çağırardım, mən də gedərdim də. Niyə çağırmadın? Çünki qorxdun ki, sənin övladın fermadadır, fermada gizlətmirsən. Bəzilərindən də pul alıb, bəzilərin uşaqlarını da pul alıb, pul qarşılığında gizlədirdiniz. Məni çağırmadın ki, mən sənin bütün poxlarının üstünü açam. İlqar Əsənov, Fəxrəddin Cəfərov, bələdiyyə rəisi. Xanlar Şabanov, indi rüşvətlə təklif eləyirsiniz. Onun bunun qapısına düşmüşsünüz ki, deyilən keçsin. Nəyə keçir? Keçsəsi şeydir mi? Onda keçərəm ki, gedin, cəmatı şəhidlərimizin abidəsini ucaldın. Şəhidlərimizin adı bulaq üçün, o kafe tikdiyiz yerdə, gözəlli salon tikdiyiz yerdə, belə bir avrçılıq olar mı? Bir də ged tikinə, imkanın var, ged qıraqda tik. Başqa bir yerdə tikinə. O qədər gözəl yerlər var, ged orada tikinə. Sən düz gəlib, şəhidlərimizin düz çiynində kafe tiksən, gözəllik salonu tiksən, market tiksən. Belə bir avrçılıq olar. Kərəm Əsənov görmür mənə? Görür. Malik Əsənov görmür mənə? Görür. Prezidentin yanında oturan nətər yanı bu prezidentin dediyini əməl etmir? Eşitməyib mən? Vətəndaşla maraqlanında oldu, sağ olun.